Hərbi prokurorluqda silahlı qüvvələrin müxtəlif qoşun növlərinin Vətən müharibəsinin iştirakçısı olmuş bir qrup hərbi qulluqçusu ilə 8 noyabr Zəfər gününün 5-ci il dönümünə həsr olunmuş tədbir keçirildi. Əvvəlcə hərbi prokurorluğun rəhbərliyi tərəfindən ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstələri qoyuldu. Hərbi prokuror Bəhruz Əhmədov Zəfər bayramı münasibətilə hərbi prokurorluq əməkdaşlarını, hərbi qulluqçuları və xalqımızı o cümlədən şəhid ailələrini və qaziləri təbrik etdi. Sonra zəfərin qazanılmasında Müzəffər Ali Başkomandan İlham Əliyevin və onun ən yaxın silahdaşı Mehriban xanım Əliyevanın əvəzsiz rolundan, döyüşlərdə hərbiçilərimizin şücaətindən danışdı. Çıxışda qeyd olundu ki, döyüşlər zamanı prokurorluğun ürəyi ordunun ürəyi ilə bir döyünüb. Zəfərin dayaqlarından olan qanunun aliliyi döyüş meydanında da qorunub. Tədbirin sonunda Bəhruz Əhmədov həmçinin televiziya əməkdaşlarına 6 noyabr Peşə Bayramları günü münasibətilə də təbrik etdi onlara və hərbi qulluqçulara bayram hədiyyələri təqdim olundu. Ardınca Şəhidə Məktub adlı film nümayiş etdirildi.